Xalq qəhrəmanımız Qaçaq Nəbinin və Həcərin kötükçəsi, ictimai fəal, sosioloq müəllim Həcər Əkbərova buradadır. Ulu nənəsinin, necə deyərlər, adını daşıyan Həcər xanım. Həcər xanım, xoş gəlmişsiniz. Xoş gördüm. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Sizi burada görmək olduqca xoşdur. Şadam. Necəsiz? Təşəkkür edirəm, yaxşıyam. Mən də ilk öncə bütün Azərbaycan xalqının sizin sabahınız xeyir olsun deyirəm. Dəvətiniz üçün təşəkkür edirəm. Biz uşaqlıqdan Qaçaq Nəbi, Həcər xanım haqqında həqiqətən çox dastanlar, çox söhbətlər eşitmişik. Bilmirəm ki, siz bizdən nə qədər çox eşitmişsiniz açığı. Harası şübhə edirəm ki, elə bizim qədər eşitmişsiniz. Bəlkə də daha hansısa bir məqamlar var ki, biz bilmirik, siz danışın, biz dinləyək. Təbii ki, mən də siz demişəm, yaşım hələ çox böyük deyil. Mən də atamla, şəhid babam, mən kiçik vaxt olanda Qubadda şəhid olubdur. Nənəmlə, böyüklərimlə daha çox eşitmişəm olan hadisələri, onlar haqqında olan hadisələri. Adımı da elə Qaçaq Nəbi Həcərin qızı Zeynəbin oğlu Əliş babam qoyubdu. Aha. Həcər adını qoyubdu və xatirimdə, yəni, bütün çox insanlar həmin obrazları, həmin qəhrəmanları mistik qəhrəman kimi düşünsələr də, təbii ki, real olaraq xalq qəhrəmanlardır və ədəbiyyatda, yazılı ədəbiyyatda bir çox şanına mahnılar qoşulan, dastanlar yazılan, şeirlər yazılan, filmlər çəkilən qəhrəmanımızdır və bu şey dediyim ki, bəlkə də yeganə qəhrəmandır ki, mənə görə. Bunu təvəzzükarlıqdan uzaq da olsa deyəcəm, Qafqazda tanınan bir qəhrəmandır. Çünki Azərbaycan hüdudlarından kənarda, İranda, Təbrizdə, Türkiyədə, hətta haşiyədən çıxıb bu şey dediyim, Qarsda, Iğdırdan hal-hazırda ara sıra belə yazanlar olur. Yəni onun haqqında mahnılar, türkülər səslənibdir, bəstələnibdir. Bu şəkildə. Əcəb xanım, buyur. Biz bilirik ki, Qubadlıda olmuşuz. 30 illik həsrətdən sonra Aşağı Mollu kəndində və ulu nənənizin, Həcər xanımın qəbrini ziyarət eləmək sizə nəsib oldu. Biraz o hadisəni danışın bizə, biraz o hisslərdən bəhs eləyin. Qubadlıya ayaq basmaq təbii ki, mənim üçün həm sevinç, həm kədər idi. Kədər iki tərəfdən kədər idi. Birinci ona görə ki, atam Qubadlının işğalı azad olunandan sonra rəhmətə getdi və o xəbəri eşitdi, dünyasını dəyişdi. Onun arzusu idi görmək. Təşəkkür edirəm. İkincisi ona görə ki, orada bizim nə qədər şəhidlərimiz var və mən oranı gəzdikcə dağıdılmış evləri, hansı yerdə ki, canlı döyüşlər gedib o yerləri təsəvvür etdikcə ağlımda bu səhnələr canlanırdı ki, o dağılmış evlərdən uşaq səsləri vaxtı ilə gəlibdir, vaxtı ilə gəlinlər köçübdür. Ona görə o miskil, o ağrı hər zaman hər bir vətənpərvər insanda olduğu kimi o anları yaşadım. Qubadlıda bilirsiniz necədir? Digər bölgələrdə də olduğu kimi Qubadlıda da bizim Əliyar Əliyev, Şükür Həmidov kimi, Qorxmazımız kimi və ən gənc fidan əskərimiz Vüsal kimi şəhidlər verdik. Ona görə də o şəhidləri xatırlayaraq getdim. O torpaqlara ayaq basırıqsa ən böyük səbəbkarları onlardır. Təbii ki, başda Ali Başkomandanımız olmaqla şəhidlərin sayəsində biz o torpaqlara ayaq basırıq. Təəssüratım sevinç tərəfində deyim isə, mənim üçün əslində bu plan getmək daha öncədən var idi. Sadəcə bu vaxtda təsadüf etdi. Qubadlı rayon icra hakimiyyəti tərəfindən və kənd ziyalıları tərəfindən bərpa olundu. Getdim, gördüm, təsəvvür edin ki, eyni adı daşıdığınız insanın məzarına gedirsiniz. O duyğuları, o həm sevinci, həm qarışıq hissləri ifadə etmək mümkün deyildi. Onu da belə ifadə edə bilmədim, indi ifadə edə bilmirəm. Hələ də onun təsirindəyəm. Rəfan, güman ki, Qubadda olmamışdınız, yəni bugünə qədər. Olmuşdursa da çox uşaq olmuşsunuz, yəni balaca olmuşsunuz. Ümumiyyətlə, oranı görəndə hansı hissləri keçirdiniz? İçinizdən, ürəyinizdən keçən hisslər ki, sizin gör neçə, belə deyə də, nəsil. Babanız, babanızın atası, belə-belə, yəni çox nəsil orada yaşayıb. Biz deyərdik ki, bu barədə təəssüratlarınızı bizimlə bölüşərdiniz. Mən Sumqayıtda doğulmuşam, amma Sumqayıtda doğulmağıma baxmayaraq, Qubadlıda, belə deyim də,
daha çox 3-4 yaşıma kimi orada keçirdi. Ha, keçirmişsiniz. Hə, amma xatırlamırsınız. Hə, təbii ki xatırlamıram, balaca uşaq idim. Amma anamın hətta rəhmətli şəhid babamın evləri, babam müxtəlif vəzifələrdə çalışıb orada Şamolda. Yəni bir çox insanlar tanıyır. Əliş Məhərəmov və onun evi Yarğanın belə deyim də təpənin düz başında idi. Anam hətta deyirdi ki, balaca vaxtını qorxurdum ki, siz yıxılasınız, düşəsiniz. Ən hündür yerdə olubdu, ondan xatırlayıram. Danışırdı, atam danışırdı ki, Həkkəri çayı düz evlərinin aşağısında, yaxınlığında olubdu. Tez-tez orada çimirmiş. Yəni, o hadisələri danışdıqca, mən orada ayaq basanda artıq hadisələrin harada baş verdiyini, buradan keçmişəm mi, oradan yıxılmışam mı, artıq o təəssüratları yaradırdım. Anam da, belə deyim də, Qubadlının Tatar kəndində olubdu. Mən. Orada da çox vaxtımız keçirdi. Ona görə Qubadda xırda vaxtı, balaca vaxtı, belə deyim də, zamanımız keçirdi, amma uşaq vaxtı olmuşam. Sadəcə xatirələrdə. Həcər xanımın belə sakit danışmağına, sadə oturmağına baxmayın. Siz bilsəz gellərlə Həcər xanım nələr daşıyır. Elə gözəl at çapır ki, mən o görüntülərə baxanda heyran qaldım Həcər xanım. Demək ki, gen öz sözünü deyir də, ulu babadan, ulu nənədən o genlər vasitəsilə sizə ötürülən dəyərlər var. At çapırsınız. Yaxşı atıcılıq qabiliyyətiniz var. Həcər xanımın o qəşəng at çapmağının görüntüləri var bizdə. Aha, çox istəyərdim ki, baxaq. Tamaşaçılar da baxsınlar. Onlar da görsünlər bu görüntüləri. Və Həcər xanım da bizə danışsın görək bu at çapmaq hekayəsi neçə yaşından başlayıb, neçə yaşından siz artıq at çapmağa başlamışsınız və ümumiyyətlə bu necə oldu? Siz anlayanda ki, qaçaq nəbinin kötücəsisiz. Onda mı fikirləşdiniz ki, mən mütləq at çapacağım, yoxsa içinizdə var idi bu istək, bu sevgi? Bilirsiniz, mənim yenə dediyim kimi babam da şəhid olubdu və öz el obasını bıraxmayıbdı. Yəni son nəfəsinə vuruşub. Görürük hətta necə at çapırsınız. Bravo. Əla. Aha, danışın. Onu da qeyd edeyim ki, hələ at çapmaq səhnəsində o atlar Gülay Fərzəliyeva tanıdığımız qızımızın atlarıdır. Sumqayıtlı dəniz kənarındaydı. Bunu da deyimsəm... Ən dəli atları ram edir sizə işitdiyimə görə. Yəni, bu da var. Sakit deyirlər. Amma mən sizə bir şey deyim, isə mənim atam da, yəni o gendən gələn məsələsi deyərək, atam da, misal üçün, dəfələrlə könüllü olaraq 1-ci Qarabağ savaşında gedib vuruşubdu. Füzuldə vuruşubdu. Yəni, o özü belə, o, belə deyim də, həm Qubadlının suyundan mı, torpağından mı, orada böyünən insanlar qəhrəmanlıq həqiqətən. Şücayət göstərirlər. Ona görə də biz xırda vaxtından, balaca vaxtından böyüdünləndən artıq adımın da məsuliyyəti, Həcər adı qoyulandan mənim əmlərim, rəhmətli əmlərim qocam deyə sevim oynadırdılar. Çünki onların, belə deyim də, şəcərəsinin adı olduğu üçün o şəkildə oynadırdılar, o şəkildə sevirdilər və bizə istəklər də at, silah bu şəkildə təbliğ olundu. Ona görə öz atınız var. Yoxumdur, amma belə deyim də, öz atım qədər sevdiyim atlar çoxdur. Yəni, atda fərq qoymuram. Sonuncu dəfə elə çapdığımız atı Zəfər adıdır. Qarabağ atıdır, əsr Qarabağ. Zəfər, bəli, bəli, tanıyıram o atı. Bəli, o həmin atıdır. O haqda hətta biz sujet çəkmişdik. Qarabağ atları və belə günəş altında xüsusi rəngə, xüsusi belə görünüşə malik olan atlardır. Qızılı rəngdə baxırsan, adam həqiqətən onun elə rəngindən, belə duruşundan, qaçışından, bundan çox gözəl atlardır. Mən bu şeydə məlumatı verim. Deməli, qaçaq nəbinin Həcərin həqiqətlərinin gizlədilməsi ilə bağlı. Məsələn, bununla əsas məsələni gətirim diqqətə, niyə indiyə kimi bilinmirdi? Təbii ki, məlumdur ki... Məsələn, üç övladı olub. Bəli. Qaçaq Nəbinin və Həcərin üç övladı olub. Əhməd, Xəlil və Zeynəb. Məlumdur ki, bu dövr, filmin çəkildiyi dövr belə, yəni həmin hadisələrin olduğu dövr çar dövrünə gedir, təsadüf eləyir və o dövrdə ciddi əngəllər var idi. Yəni, qəhrəmanlarımızın şəcərəsi soyu bilinməsin deyə, davamı bilinməsin deyə bu şəkildə oldu. Amma indi çox şükür ki, müstəqil dövlətdir və həqiqətlər gizli qalmır. Mütləq günəş ər ya da gec parıldayır, göstərir ki, həqiqətlər üzə çıxır. Və o dediyiniz şəcərə həm də bu kitabda göstərilir. Bəli, kitabın müəllifi Zəngəzur İctimai Birliyin sədri Hacı Nəriman oğludur, bizim dəyərli ziyalımızdır. Qaçaq Nəbi tarixdə, elmi, yazılı və şifahi ədəbiyyatda, incəsənətdə, bax belə bu adda bir kitabdır. 1919-cu ildə Qafqaz yollarında deyilən bir əsər var, Türklərindir, Anadolu orada yaşayan Türklərindir. Həmin əsərlərdə belə Nəbinin şücayəti göstərilibdir, bildirilibdir. Yəni, ona görə deyirəm ki, təkcə Azərbaycan daxilində deyil, Azərbaycan hüdudundan kənarda Nəbi çox sevilir.
onun haqqında deyilən deyimlər, sözlər məlumdur. Şəcərə ilə bizim əlaqəmiz var. Aha. Mehmet dayı, hansı ki, oğlunun törəmələri ilə Avstraliyada Melbourne'da yaşayırlar. Hətta digər oğlu Xəlilin soy şəcərəsi ilə olan da məlumatımız var. Makuda yaşayırlar, Sarıqamış, Iğdırda, Qarşıda. Əslində, Qaçaq Nəbinin Həcərin övladı yoxdur deyimini götürsək, Qaçaq Nəbinin Həcərin şəcərəsi qolları böyükdür, qolları böyükdür. Nə yaxşı ki, o əlaqələri saxlayırsınız. Bəli, bir sizlə maraqlıdır. Məhz Qaçaq Nəbi Həcər haqqında bax, olan bu faktları, ümumiyyətlə bu qəhrəmanların bütün belə deyə, gənclərimizin tanıması üçün nə hansı addımlar atılır? Nə edirsiniz siz özünüz? İstəyərdik ki, bu barədə biraz bizə informasiya versiniz. Məsələn, bir film çəkilə bilər, yenidən müraciət oluna bilər. Mən çox istərdim ki, filmin təbii ki, o şeydə bir filmdir mənə görə. Həsən Ağa Turabov, Məmnat xanım, yəni o qədər gözəl ifa ediblər ki. Bugün 12:50-də bizim tamaşaçılarımız İctimai Televiziyanın efirində saat 12:50-də Zəmi filminə bəli baxa biləcəklər. Amma filmin ikinci hissəsi olaraq çox istərdim ki, sonrakı həyatı ilə bağlı, faktlarla bağlı film çəkilsin. Ən azından sənətli film olaraq çəkilsin. Çünki bunu mən özüm orta məktəbdə müəlliməyəm, dərsliklərdə Qaçaq Nəbi Həcər var, musiqi dərsliklərində var, mən onları dərs keçəndə... Daha belə böyük ürəklə dərs keçirsiniz, ora gəlib çatanda xüsusi olaraq yaxşı, belə güman ki, içinizdən, içdən gələn bir məqamlardır. Fəxirdir, yəni dərsliklərdə o mövzuların olması həqiqətən də dövlətin diqqətini göstərir ki, xalq qəhrəmanlarına hər zaman diqqət var, sevilir. Bütün məktəb, bütün şagirdlər, hər kəs bilirsiniz ki, siz Qaçaq Nəbinin kötücəsisiniz. Hamı bilir yəni, dizdə mi? Yox, yox. Bundan sonra biləcəklər. Valla, bugündən sonra biləcəklər, bilmirdilərsə. Bugünə kimi sir saxlamışdınızsa. Dərin təşəkkürlər sizə. Həcər xanım, çox sağ olun. Çox şad olduq. Bizim üçün çox ali hisslər yaşadıq sizinlə bərabər. Tarixə qayıtdıq, keçmişə qayıtdıq. O xalq qəhrəmanlarımızı sizin vasitənizlə xatırladıq. Müəyyən məsələlərə aydınlıq gətirməyə çalışdıq. Ümid edirik ki, yenə görüşəcəyik sizinlə. Bəlkə gələn dəfə artıq film haqqında danışarıq. Deyərsiniz ki, artıq başlamışıq, filmi ərsəyə gətirmək istəyirik. Uğur olsun sizə. Mən təşəkkür edirəm dəvətiniz üçün, minnətdaram. Nə yaxşı ki, gəldiniz. Xalq qəhrəmanımız Qaçaq Nəbi və Həcərin kötükçəsi, ictimai fəal, sosiolog müəllim Həcər xanım Əkbərova bizim qonağımız idi. Həcər xanıma dərin təşəkkürümüzü bildiririk və efrimizi davam etdiririk.